Arda Sağ işkence verirdiler. Niye verirdiler? Haberim yok idi. Bilye başım meşofta görmürdüm. Gözlerimiz bağlı bilmirdim haradan. İşkencelere sahip kalır. Toka verirdiler. Ara mı toka verirdiler? Biz istedim ifademe göre hayamı, dişimin damağımdan verirdiler. Sosyal şəbəkələrdə yayılan bu görüntülərdə müddətdən artıq hərbi qulluqçu olmuş Ağayev Vasif 2016-cı ildə Tərtər hadisələri zamanı məruz qaldığı qeyri-insani rəftardan, işgəncələrdən danışıb. Qeyd edək ki, son günlər 2016-cı ildə baş vermiş bu dəhşətlərlə bağlı faktlar yayımlanmaqdadır. Keçmiş hərbiçi İsa Sadıqov Kanal 13-ə verdiyi müsahibələrdən birində bu işgəncələrdən söz açmışdı. Sabit və şəxsiyyət cəlb olunub istintəqə, onlara görünməmiş işgəncələr veriblər və onlarla əsgər və zabiti öldürüblər. Rufat bəy, əminəm ki, sizin dinləyicilər tanışdı o işgəncələrlə. Dəhşətdir. Yəni, bir gizir, girifdir, görübdür ki, orada ölülər, döyülənlər, zatlar var və batırıbdır. Və üzr istəyirəm, indi mən dilimizdə bilməm bunları necə dəqiq deyim. Amma nəsə düz deməsəm, mən hamdan üzr istəyirəm. Onu məcbur edirlər, batırdığını yesin. Gizir. Zabiti lüt deyirlər. Lüt deyirlər. Lomdur. Lomla zorlayırlar. Buna da rəhbərlik edən Nəcməddin Sadıqovdur. Hikmət Həsənovdur. Başa düşürsünüz? Hikmət Həsənov da bu işlərdə olub, hörmətli istəyir. Bu işgəncələrə başçılıq edən bir lavasitə Hikmət Həsənov. Özünü təqdim elə. Mən Ağayev Vasif Vahidovam. Vasif? Bəli. Vasif, niyə ilə əsirsən? Mənim əsmənin səbəbləri tərtər haqqı hesabında olur. Bu, satqınçılıq məsələsində. Parcılar belə işgəncələrə məruz qaldım deyən bu günə çıxır. Nə, tərtər hadisəsindən nə inəmişdin ki sən? Mən heç bir günahım olmadan mənə parcılar belə işgəncələ verdim və mənim sağlamlığımı məhv elədi. Nə vaxt olub? Tam xatırlaya bilmirəm nə vaxt olub. Yaddaşımdan çıxdı da 2016-cı ildə belə təxmini 2016-cı ildə vaxt hesablar baş vermişdi. Yaddaşıma nə olub ki? Bu başıma gələn haqqı hesablara görə yaddaşım itmişəm. Bəzi şeylər yadımdan uşundan çıxdı. Harada say işgəncə verirdilər? Niyə verirdilər? Xəbərim yox idi. Bilye başım meşofda görmürdüm. Gözlərimiz bağlı bilmirdim harada. İşgəncələrə sahib qalır. Toka verirdilər. Ara mı toka verirdilər? Biz istəyirəm ifadəmə görə xəyamı, dişimin damağımdan verirdilər. Siz nə qədər qaldınız orada? Təxminə bir ay 20 günə yaxın qaldıq orada. Siz o bir ay 20 gündə nə yeyirdiniz, nə içirdiniz? İçirdiniz, içdiniz, bilmədik ki, nə yeyirdiniz, nə içirdiniz. Hamısı haram olmuş. Və siz ayaq yolu, tuvalet... Pampers istifadə edin. Şəkir, bizə pampers taxırlar. Pampers? Bəli. Neçə nəfər idi siz elə? Elə say hesabı yox idi. Gözümüz bağlı. Elə ancaq səs, küt, ulaşma, çıxırışma. Sən hərbiçi olmuşdun sən? Bəli. Mən maxı olmuşam. Müddətdən artıq hərbi olur. İşlədiyimdə heç bir şey deyildi, 8 ay təzə getmişdim işin. Sənin bir günahın təqsirin var idi? Yox, heç bir günahın təqsirin olmuyor. Günahsız yerə də bax bu günlərə çıxır. Və necə olub boşladılar sizi? Elə birdən aş boş deyilədilər də, dedilər, heç bir günahın yoxdur, heç bir sənət əsasına olmayaraq təxris elədilər bizi boşladılar. İndi özünü necə hiss edirsən? Özümü çox hiss edirəm. İş danışmağa da
Niye? Niye danışmak istemiyorsun Vasil? Biz bu şeyleri böyle danıştıkça özüm özüme nifret edelim, yaşamak istemiyorum. Ölmek istiyorum. Orası sadece ben bu yaşamamın bir sebep oldu ki bir tane balon var, körpü balon var. Onun sayesinde yaşıyorum. O olmasa bu dakika özüme qəsd eləyərim. Canıma qəsd eləyəm belə yaşamaqdansa ölmüyorum ben ya. Bu vəziyyətdə. Allah'ın bir istəkən suyuna da Allah'ın verən nimətdir. Onu içə bilmirsən. Üzüm bilmirsən. Əlimiz tutmuyor.